vətənin dar günündə hər bir çətinliyə dözən, sinəsini düşmən gülləsinə sipər eyləyən, torpağını qorumaq üçün canından, qanından keçən vətən oğullarının şəhidlik zirvəsinə yüksəlməsi tarixin qan yaddaşıdır. Qəhrəman şəhidlərimizin adını ehtiramla yad etmək, onların ömür yollarını misra-misra zamanın yaddaşına köçürmək isə bizim borcumuzdur. Hünərinlə tanıtdın hər yerə bayrağını, qaldırdın Qarabağda göylərə bayrağını, tabutunda gətirdin sən yerə bayrağını, torpaq boyunu sevdi, dedi igidim Polad, qoynuma xoş gəlirsən, mənim şəhidim Polad. Sənə yaraşmasa da ölümü seçdin o gün, bu torpağın uğrunda canından keçdin o gün. Bu vətənə vuruldu, vətəni sevdi könlün, zirvələrə yol aldı sən açdığın qol qanad. Yenidən dirilirsən mənim şəhidim Polad. Bir ana burada sənsiz gözləri qəm bulağı, bir ana burada sənsiz istəmir yaşamağı. O bir anan tək sevdin sən vətəni, bayrağı, qeyrətinə yaraşdı daşıdığın həmin ad. Bizim üçün əbədisən mənim şəhidim Polad. Südabənin könlündə heç kirmir acılar, sən tək qardaşa qurban mənim kimi bacılar. Gülüşün nigarandı, yarımçıq arzun mu var? Vətən sənlə fəxr edir, məzarında rahat yat. Vətənin ant yerisən, mənim şəhidim Polad. Bizim üçün əbədisən, mənim şəhidim Polad.